Rəvayət edilir ki, Əbu Qilabə rəhməhullah demişdir. Dində bidətə qapı açan hər kəs cəzalandırılmağa layiqdir. Alimin sözündən aydın başa düşülür ki, Allahın dininə əlavə edən hər bir bidətçi etdiyi günahın ağırlığına uyğun cəzalandırılmalıdır. Beləsinin ən böyük cəzası isə cəhənnəm əzabıdır. Bu xüsusda Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Görülən işlərin ən pisi dinə əlavə edilən yeniliklərdir. Hər bir yenilik bidətdir. Hər bir bidət zəlalətdir və hər bir zəlalət cəhənnəm oduna aparan bir səbəbdir.